gec də olsa yetdi ya xırdadına. Bizi əffi edərsən mi ayaqdan? Ah, acedən qəflətimiz badına. Bizi əffi edərsən mi ayaqdan? Hür isən bulut dəkəmmə dolmusan. Düşmən əlində saralıb solmusan. Ah, necə gülzarı xəzan olmusan. Bizi əffi edərsən mi ayaqdan? Halını gördükdə qan ağlar könül. Yoxsa əsir idin 30 yox 1000 il. Olmamış etsən də həyat oyla bil. Bizi əffi edərsən ayaqdan. Tarimar olmuş necə hər çöldüzü. Sanki yox imiş nə cığır, nə izin. Ah, necə batmış qəmə olşu xüzün. Bizi əffi edərsən mi ayaqdan? Qəm saçır hər torpağın hər bir daşın. Öz qəmin olmuş sənə yol yoldaşın. Tari bilir bir nə çəkibdir başın. Bizi əffi edərsən mi ayaqdan? Dövrü artıq olsa da gər yar bizə. Olsa da məğlub və həməq yar bizə. Qəmli bu halın yenə ağır bizə. Bizi əffi edərsən mi ayaqdan? Sən necə birdən dara düşdün vətən? Zalim əlində tora düşdün vətən? Odlara yandın, qora düşdün vətən? Bizi əffi edərsən mi ayaqdan? Gülüm mənim, bəlali günlər ötdü. Bu da bir ömr idi, yaşandı bitdi. Kədər keçdi, könül visalə yetdi. Bizi əffi edərsən mi ayaqdan? Həyat ki var, qəza qədərsiz olmur. Qəza qədər xeyir zərərsiz olmur. Xeyir zərərsə bar bəhərsiz olmur. Bizi əffi edərsən mi ayaqda? Bu dünyada imtihana çəkildik, dolaylarda gah əzdik, gah əzildik. Şükür sonda tükənmədik, yenildik. Bizi əffi edərsən mi ayaqdan? Ömrünü qoy bir daha dərd bilməsin. Qəlbini şəhrim daha qəm dəlməsin. Geçsin o günlər, dəxi ax gəlməsin. Bizi əffi edərsən mi ayaqdan? Vaxt gələcək nama dalassan yenə. İnşəallah abad olassan yenə. Hacı Quba adam ucalassan yenə. Bizi əffi edərsən mi ayaqdan? Hacı Quba adam ucalassan yenə. Bizi əffi edərsən mi ayaqdan?